Hal-hazırda Netflix milyonlarla insanın film veya serial izlediği bir platformadır. Çoxumuz üçün bəlkə də Netflix qəfildən məşhurlaşan bir şirkət oldu. Bəs həqiqətən mi? 190-dan çox ölkədə 180 milyon abunəçisi olan Netflix birdən-birə quruldu və məşhurlaşdı. Bugünkü videoda Netflix şirkətinin yaranması haqqında danışacağıq. Netflix 1997-ci ildə Amerika Birləşmiş Ştatlarının Scotts Valley adlanan bölgəsində Reed Hastings və Mark Randolph tərəfindən qurulub. Əvvəllər Netflixin çox sadə işləmə prinsipi var idi. Belə ki, Netflix insanlara DVD icarəsi xidmətini göstərirdi. Lakin onu digərlərindən fərqləndirən bir cəhəti var idi. İnsanlar onlayn şəkildə Netflixin web saytında istədikləri filmləri axtara bilirdilər. Beləliklə, izləyicilər onlayn şəkildə film DVD-lərini sifariş verə bilirdilər. Daha sonra isə Netflix bu filmləri həmin insanlara poçt vasitəsilə göndərirdi. Və sonda müştərilər filmləri izlədikdən sonra yenidən poçt vasitəsilə filmləri Netflixə qaytarırdılar. Həmin vaxtlarda film icarəsi 4 dollar, poçt xərcləri isə təxminən 2 dollar təşkil edirdi. Artıq 1998-ci ildə Netflix.com üzərindən insanlar həm film DVD-lərini ucuz qiymətə icarəyə götürə bilir, həm də onları ala bilirdilər. Nəzərə çarpacaq irəliləyişdən sonra artıq 1999-cu ildə şirkət abunə əsaslı sistemə keçid etdi. Abunəçilər götürdükləri DVD-ləri istədikləri qədər özlərində saxlaya bilirdilər və yalnız aylıq abunə haqqı ödəyirdilər. Amma növbəti filmi götürmək üçün ilk aldıqları DVD-ni geri qaytarmalı idilər. Bundan az bir müddət sonra artıq insanlar aylıq ödəməklə istədikləri qədər filmi icarəyə götürə bilirdilər. 2000-ci ildə texnologiyanın da inkişafı ilə Netflix bütün üzvləri üçün filmləri tövsiyə edən bir sistem qurmağa çalışırdı. Bunun üçün şirkət izləyicilərin filmlərə verdiyi qiymətlərdən və ya reytinglərdən istifadə edirdi. Beləliklə, artıq Netflix istifadəçilərinə öz maraqlarına uyğun olan filmləri tövsiyə edən bir platformaya çevrilmişdi. 2000-ci illərin əvvəllərində artıq Netflix istifadəçilərinin sayı sürətlə artmağa başlamışdı. 2002-ci ilin əvvəlində bu platformada 600 min istifadəçi var idi. Çox böyük bir şirkətə çevrilən və dəyər qazanan Netflix elə həmin il öz hissələrini səhm bazarına çıxarmışdı. 2003-cü ildə Netflix şirkəti rekord qıraraq 1 milyon istifadəçini özündə birləşdirmişdi. İstifadəçilərinin sayı sürətlə artan Netflix 2005-ci ilin sonunda 6,3 milyon abunəçiyə malik idi. Həmin dövrdə Netflix şirkətinin əsas məqsədi istifadəçilərinə onların fərdi seçimlərinə əsaslanan filmlərin tövsiyə edilməsini təmin etmək idi. Hətta buna görə şirkət bu sistemi quran şəxsə və ya komandaya 1 milyon dollar təklif etmişdi. Abunəçilərin filmlərə verdiyi reytinglərdən istifadə edərək, şirkət film tövsiyə sistemini daha da təkmilləşdirmişdi. 2007-ci ildə Netflix şirkəti video yayım xidməti olan Watch Now-nu abunəçilərinə təqdim etdi. Bundan da istifadəçilər artıq filmləri evlərindəki televizorlarında və ya şəxsi kompüterlarında izləyə bilərdilər. Bu strategiya şirkətin işləmə prinsipində böyük dəyişiklik idi. Netflix ilin əvvəlində DVD-lərin hələ bu sektorda əsas yer tutduğunu fikirləşsə də, ilin sonundakı nəticələr əksini deyirdi. Artıq Netflix video yayım sisteminin şirkətin gələcək taleyini həll edəcəyini anlamışdı. Növbəti olaraq şirkət Xbox, PlayStation kimi şirkətlərlə partnyorluq qurmuşdu. Beləliklə, artıq Netflix həm Xbox, həm də PlayStation cihazları üzərindən istifadə edilə bilərdi. Həmçinin istifadəçilər 2009-cu ildə internetlə əlaqəsi olan bütün cihazlar vasitəsilə Netflixə qoşula bilirdi. Növbəti illərdə artıq Netflix sürətlə məşhurlaşmışdı və dünyanın əksər ölkələrinə yayılmışdı. 2012-ci ildə Birləşmiş Krallıq və Skandinaviya ölkələrinə də yayılan Netflix 25 milyonluq abunə sayına çatmışdı. Bundan sonrakı illərdə demək olar ki, yalnız uğurları ilə yadda qalan Netflix şirkəti 2018-ci ildə 112-dən çox nominasiyaya namizəd görülmüş və bir çox mükafatlar almışdı. Getdikcə daha da böyüyən bu şirkət artıq 2018-ci ildə öz istehsalı olan filmlər çəkməyə başlamışdı və bunun üçün 12 milyard dollar büdcə ayrılmışdı. Beləliklə, Netflix 180 milyondan çox abunəçisi ilə dünyanın hər yerində geniş yayılmış bir platformaya çevrilmişdi. Netflix şirkətinin tarixindən belə bir nəticə çıxarmaq olar ki,
dünyəvi nəhəng şirkətlərin uğurları heç də bir gün içərisində baş verməyib. Bunun üçün həmin şirkətlər neçə-neçə enişli, yoxuşlu yollar keçiblər. Əsas məqam digərləri ilə müqayisədə biznesimizdə onu fərqli və özünə məxsus edən nələrinsə olmasıdır. Netflixin misalında bu, onların 90-cı illərin sonundakı bir çox xidmətlərdən fərqli olaraq həm də onlayn fəaliyyət göstərməsi idi. Və təbii ki, biznesimizin fəaliyyət göstərdiyi sahədə daim yenilikçi olması böyük rol oynayır.